Tarix də göstərir ki, Ermənistan hər zaman müttəfiqləri zəiflədiyi zaman onlara qarşı çıxış etməyə başlayır. Rəsmirvan bütün fəlakətlərin müəllifi kimi indi də Rusiyanı hədəf seçib. Hərçənd ki, yerli siyasətçilərin apardığı siyasət nəticəsində Ermənistan bu gün yerlə əhsan olmuş vəziyyətdədir. İrəvanda ticarət mərkəzində baş vermiş partlayışda da Rusiyanın günahlandırılması artıq ermənilərin qırmızı xətti keçdiklərini göstərir. Çünki bununla bağlı heç bir sübut yoxdur. Əyidə məsələdir ki, bu koordinasiyalı bir oyundur və Rusiyaya qarşı anti belə deyək, Rusiya təbliqatının daxilində daha sonra Rusiyaya qarşı bu və digər referanslar əldə etmək üçün imzaçılar əldə etmək üçün formallaşdırılmış bir ab-havadır. Ermənistanın baş prokurorluğu yanğının terror aktı olmadığını bildirsə də, yerli mediada anti-Rusiya çıxışları onu göstərir ki, Paşinyan hakimiyyəti dolayısı ilə kütləvi informasiya vasitələrinə, ictimai fəallara cəmiyyəti Rusiyaya qarşı yönəltməklə bağlı göstəriş verib. Təsadüf deyil ki, Rusiyanın Yerevan'dakı səfirliyi Ermənistanın Xarici İşlər Nazirliyinə nota göndərib. Hazırda çox soyuq dövrünü yaşayan Rusiya-Ermənistan münasibətlərinin gələcəkdə daha da ciddi xarakter alması ilə bağlı da işarələr vardır. Bu da Rusiyanın qlobal məkanda mübarizə aparması, eləcə də Kərb koalisiyasına qarşı müqaviməti bunu deməyə əsas verir və getdikcə rəsmi İrəvan geosiyasi vektor kimi Rusiyadan və onun orbitindən kənara çəkilmək siyasətini həyata keçirir. Ermənistan və Rusiya arasında bir çox sahələrə əhatə edən hüquqi sənədlər imzalansa da, görünür ki, iki ölkə arasında münasibətdə soyuqlaşma meylləri artmaqdadır. Hazırda Ermənistanın daxilində gedən proseslər bu ölkədəki siyasi hakimiyyətin və müxalifətin hələ də normal düşünmə qabiliyyətlərinin olmadığını göstərir. Rəsmi Yerevan Kremlə qarşı demarşla özünün vəziyyətini daha da gəlizləşdirir. Ermənistan nəhayət anlamalıdır ki, onun gələcəyi region ölkələri ilə sağlam münasibətə bağlıdır. Rövşen İlyasov, Zaur Bayramov, AzTV xəbər.